Son olarak kanalda gəzəl videosu da paylaşdım və ondan əvvəl meyxana fikirləşsəm ki, indi bunun əsli yerdir, necə deyərlər, bu haqda bir video paylaşmağı. Çünki Azərbaycan ədəbiyyatında həm meyxanada, həm də gəzəldə çox yuxarı mərtəbədə ola bilən bir nəfər var mən bildiyim. Hələ Havahid'dən danışmırıq əlbəttə ki, Əşəd Babadan danışırıq. Ki, bəzi insanlarımız da meyxancılara qarşı ön yarğı olar. Əlbəttə ki, tam olaraq haqsızdır deyə bilmərəm bu. Tövsiyə edərəm ki, insanlarımız Məşədi Babaya bir qəzərxan olaraq da qulaq asınlar və elə də bir dəyərləndirsin. Hər əminəm ki, orada həmin insanın dahiliyini görəcəklər. Deməli, bu şeiri meyxana formatında yazmışam və Məşədi Babaya ithaf eləmişəm. Bunu paylaşdığım meyxana və qəzər videolarından çox daha əvvəl yazmışdım. Keçən il oktyabrında, yəni hələ onlar yox idi bunu yazdığım vaxtı. İndi burada komputerdən oxuyacağım bəzi hissələrini, çünki tam olaraq əzbərimdə yoxdur. Ona görə biraz bu tərəfə tərbiyyələr caysa baxışım qəribə gəlməsin sizə, çünki komputer var sağımda. Necə başlayalım? Qafiyyəmiz belədir. Fikirləşdim, yazılmıyır doğru düzgün qəzəl indi. Sonra gördüm, baba atıb yeni dövrə təməl indi. Sözləri hər zaman üçün qızıl dəyərdə, axırıncı illərin keçirdi dərdisərdə. Sonu belə olub, bizi qoydu kədərdə. Heç anlaya da bilmədik biz. Vaxt idi, əcəl indi. Fikirləşdim, yazılmayıb doğru düzgün əcəl indi. Sonra gördüm, baba atıb yeni dövrə təməl indi. Bəziləri meyxanını lap qoyub lağa. Layiq bilmirlər ona oturub baxmağa. Elə bir şair yetişdirib ki, maçdağa. Otur qulaq askinən, qoy gözlər qalsın bərəl indi. Fikirləşdim, yazılmayıb doğru düzgün əcəl indi. Sonra gördüm, baba atıb yeni dövrə təməl indi. O xalqın şairi adı olub oyuncaq. Elzam Yusif olub, baxıb gülündə oyuncaq. Belə bir verilişi sən Efraq oyuncaq. Nə deyim ki, xiridarla bir tutulur əfəlindi. Fikirləşdim, yazılmıyır doğru düzgün qəzəlindi. Sonra gördüm, baba atıb yeni dövrə təməlindi. Bax zəmaniyə, ancaq toydadır şairlər. Efridə ilə Elza boydadır şairlər. Fikri də Şinanay, Pramoydadır şairlər. Yaxşı əsər yazmağa heç qoyulmuyor məhəlindi. Fikirləşdim, yazılmıyor doğru düzgün qəzəlindi. Sonra gördüm, baba atıb yeni dövrə təməlindi. Vaxtımız vardır hələ, gec deyil əlbət. Yaxşı şair qazanar hər bir yerdə hörmət. Bütün bunlar düzələr, ol şəklə fəqət, Məşədi irsinə gələk, edilsin bir əməlindi. Fikirləşdim, yazılmıyor doğru düzgün qəzəlindi. Sonra gördüm, baba atıb yeni dövrə təməlindi. Bu qədər. Yəni çalışmışam ki, yüngülün istənqidlərim varsa, fikirlərim varsa, onları da göstərim bunun içində. Əlbəttə ki, ola bilər, bəhirdən çıxmışam, məsələflər var onu. Çox peşəkar, mən qəzərxan və ya meyxancı deyiləm axı. Ona görə belə səhvlər ola bilər. Normal sayın, üzürlü sayın, whatever. Videoya bir ifadə ilə son qoymaq istəyirəm. Deyir, sağlığında qiymət verin insanlara. Və yaxud bunun daha yaxşı formada deyilmişi var. Deyir, qədrivi, ey baba millət, o zaman dərk edəcək ki, olacaq vücudu canın, o zaman məzar içində.